Erməni silahlı birləşməsinin daha bir qrupunun Bakı Ağır Cinayətlər Məhkəməsində cinayət üzrə növbəti məhkəmə prosesi keçirildi. Proses hakim Azad Məcidovun sədrliyi ilə baş tutdu. Məhkəmə qarşısında təqsirləndirilən şəxslər ifadə verdilər. Dindirilən Feliks Qırqaryan özünü iqtihamlarla qismən təqsirli bildi. O qeyd etdi ki, ötən il Noyabrın 21-də komissarlığa çağırılıb. Ayın 27-sində komissarlıqdan hərbi iseyə, daha sonra silahla təchiz olunub, Laçına, oradan isə Hadurda göndərilib. Dekabrın 13-də Azərbaycan hərbiçiləri tərəfindən saxlanılıb. Hakim bildirdi ki, təqsirləndirilən şəxsin ibtidai istintaqa verdiyi ifadə ilə sərbəst ifadəsi arasında ziddiyyət var. Bu səbəbdən onun istintaqa verdiyi ifadə elan edildi. Feliks Qırqaryan məhkəmədə verdiyi ifadəni təsdiqlədi. Məhkəmə qarşısında çıxış edən Verd Ambardaryan da eyni məzmunlu ifadə verdi. Azad Məcidov açıqladı ki, bu şəxsində ibtidai istintaqa ifadəsində ziddiyyətlər olduğu üçün məsələyə aydınlıq gətirilməlidir. Təqsirləndirilən şəxs ibtidai istintaqa ifadəsini təsdiqlədi dəsənin digər üzü Andranik Mekaryanın sözlərinə görə onlar həmin ərazilərin Azərbaycanə aid olduğunu bilməyiblər. Təqsirləndirilən Arsen Vardanyan və digərləri məhkəmədə eyni məzmunlu ifadə verdi. Daha sonra hakim qeyd etdi ki, bütün təqsirləndirilən şəxslərin dindirilməsi həyata keçirildi. Prosesdə şahid qismində Azərbaycan ordusunun 2 hərbi qulluqçusu ifadə verdi. Hərbiçilər ifadələrində bildirlər ki, ermənilərin Hadruz istiqamətində özlərinə mövqe tutması ilə bağlı onlara məlumat daxil olub. Dekabrın 12-sində Ələcan kəndinin yaxınlığında bizə həycan siqnalı verildi. Biz həmin istiqamətdə irəlilədik. Bizə dedilər ki, onlar dağdan aşağı enirlər. Onları mühasirə aldıq və təslim oldular. Silahlarını təhvil götürdük. Ayın 14-ündə daha 2 nəfəri zərəsizləşdirərək təhvil vermişidiyə şahidlər bildirdi. Qeyd edək ki, növbəti məhkəmə prosesi iyulun 12-sində keçiriləcək.